Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Şərq TV-ni izləyirsiniz. Ölkədə və dünyada baş verən ən yeni xəbərlərlə qarşınızdayıq. Studiyada Aybəniz Səfərovadır. İran və Azərbaycan arasında sərhəd məhdudiyyətlərinin aradan qaldırılması müzakirə edilir. Azad İranın məlumatına görə bunu İranın Azərbaycandakı səfiri Müctəba Dəmirçilu bildirib. O, İran və Azərbaycan arasında sərhəd məhdudiyyətlərinin aradan qaldırılması və vətəndaşların gediş-gəlişinin asanlaşdırılmasının gündəlikdə olduğunu açıqlayıb. Xatırladaq ki, koronavirus pandemiyası dövründə İran və Azərbaycan vətəndaşlarının quru yolu ilə səyahətinə sərhəd məhdudiyyətləri tətbiq edilib. Hamilələrə bəzi hallarda əlavə məzuniyyət günləri veriləcək. Sözügedən məsələ Milli Məclisin bugünkü iclasında müzakirə edilib. Hazırki qanunvericiliyə görə işləyən qadınlara hamiləlik dövründə və doğuşdan sonraki mərhələdə ümumilikdə 126 təqvim günü ödənişli məzuniyyət nəzərdə tutulur. Bu müddət doğuşdan əvvəl 70 gün, doğuşdan sonra isə 56 gün olmaqla bölünür. Doğuş çətin olduqda, eləcə də 2 və daha çox uşaq dünyaya gəldikdə doğuşdan sonraki məzuniyyət müddəti 70 günə qədər artırılır. Müzakirə olunan dəyişikliklər xüsusilə kənd təsərrüfatı sahəsində çalışan qadınlara əhatə edir. Belə ki, kənd təsərrüfatı istehsalında çalışan hamilə qadınlara normal doğuş zamanı 140, çətin doğuş zamanı 156, 2 və daha çox uşaq doğulduqda isə 180 təqvim günü məzuniyyət veriləcək. Bakıda sosial mənzillərin qanunsuz satışı və kirayəyə verilməsini təşkil edən 12 nəfər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Polis əməkdaşları tərəfindən aparılan araşdırmalarla 12 nəfərin dövlət tərəfindən güzəştli şərtlərlə ayrılmış mənzilləri onlayn platformalar vasitəsilə qanunsuz satışını, eləcə də kirayə reklamını apardıqları məlum olub. Fakt üzrə həmin şəxslər barəsində məsuliyyət tədbirləri görülür. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan Fransalı həmkarı Emmanuel Macronla telefon danışığı aparıb. Türkiyənin Kommunikasiya İdarəsindən verilən məlumata görə, söhbət zamanı tərəflər Türkiyə və Fransa arasında iki tərəfli münasibətləri, eləcə də Ukrayna-Rusiya müharibəsini müzakirə ediblər. Türkiyə lideri vurğulayıb ki, Ankara Rusiya-Ukrayna müharibəsinin ədalətli sülhə başa çatması üçün səylər göstərir. O, İstanbul prosesinin yenidən canlandırılması üçün tərəflərlə təmasların davam etdiyini bildirib. Telefon danışığında həmçinin Cənubi Qafqaz, Qəzza və Suriya ilə bağlı son vəziyyət də diqqət mərkəzində olub. Dekabrın 4-ünə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 8-11, gündüz 12-15 dərəcə isti olacaq. Rayonların bəzi yerlərində isə fasilələrlə yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli intensivləşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Havanın temperaturu gecə 3-8, gündüz 12-17 dərəcə isti olacaq. Bugünə çatdıracaqlarımız bu qədər. Ən son xəbərləri Şərq TV-dən izləməyə davam edin. Diqqətiniz üçün minnətdarıq.